Prezidentdən Tovuzla bağlı əmr. Videoya keçməzdən əvvəl kanalıma abunə olun ki, dünyada və ölkədə baş verən ən son hadisələrdən sizlər də xəbərdar olasınız. Bildiyiniz kimi, mənfur düşmənlərin atəş açması və dinc əhalini atəşə tutması nəticəsində Tovuz rayonunda mülki əhaliyə, dövlət əmlaklarına, o cümlədən infrastruktur obyektlərinə ciddi ziyan dəymişdi. Prezident İlham Əliyev dəymiş zərərin aradan kaldırılması üçün sərancam imzalayıb. Belə ki, Tovuz rayonunun Ağdam, Dondarıquşsu, Vahidli, Əlibəyli yuxarı övsüzdü və aşağı övsüzdü kəndlərində yaranmış fəsadların aradan kaldırılması məqsədi ilə 1 milyon manat məbləğində vəsait ayırıb. Nazirlər kabineti adını çəkdim kəndlərdə sosial infrastrukturun yaxşılaşdırılması üçün zəruri olan işlərə dair təkliflərini prezidentə 1 ay müddətində təqdim edəcəklər.